Aleyküm selam ve rahmetullahi ve berekatuhu. Qarda sual verdi ki, qadın namaz qıldığı halda, zövcə namaz qıldığı halda gəlib onun qabağına keçib imam durmaq belə bir şey varmı? Bu Əbu Bəkr radiyallahu anhdan varid olubdu. Ki Əbu Bəkr radiyallahu anhu namaz qıldırdığı zaman Peyğəmbər sallallahu aleyhi ve sellem iki rivayet var. Birisi Peyğəmbər sallallahu aleyhi ve sellem xəstə olduğu vaxtıdır və birisində də ki Peyğəmbər sallallahu aleyhi ve sellem səfərdə olduğu vaxtıdır və səfərdən qayıdıb gələndə görür ki Əbu Bəkr namazdadır. Görür ki Əbu Bəkr namazdadır və orada Əbu Bəkr radiyallahu anh Peyğəmbər sallallahu aleyhi ve sellem gəldiyini görür, geri çəkilir. Və onda Peyğəmbər sallallahu aleyhi ve sellem onlara əmr edir ki namazınızı tamamlayın. Yəni Əbu Bəkr'a əmr edir ki namazınızı tamamla. Və ikinci hadisə də var ki Peyğəmbər sallallahu aleyhi ve sellem xəstə olduğu vaxtı əmr edir ki Əbu Bəkr'a namazları qıldırsın. Və bir gün Peyğəmbər sallallahu aleyhi ve sellem hansı ki Peyğəmbər sallallahu aleyhi ve sellemin vəfat etdiyi günüydü. Peyğəmbər sallallahu aleyhi ve sellem hücrəsindən, otağından çıxır və görür ki, müsəlmanlar namaz qılır və gülümsüyür və Əbu Bəkr radıyallahu anh görür ki, Peyğəmbər sallallahu aleyhi ve sellem hücrəsindən çıxıb geriyə çəkilir. Geriyə çəkilir və Əbu Bəkr radıyallahu anh ya Peyğəmbər sallallahu aleyhi ve sellem əli ilə işarə edir ki, namazını qıl, yəni namazına davam et. Yəni bu hədisdə alimlər deyirlər ki, icazəlidir. Bəli, bu İmam Əhməd rahimehullahın məzhəbində də bəli var bu. Yəni səhih dəlillərlə zikr olunur. İmam Əhməd rahimehullahın özündə bu barədə fətvası var. Bəli, bu eləmək icazəlidir. Əgər məsəl üçün məscid imamıdırsa, gəlir, görür ki, cemaat namaza başlayıblar. Namaz gedə-gedə o imam geri çəkilə bilər ki, o kimsə namazına davam etsin. Yəni İmam, hansı ki məscidin imamı cəmaata namazı qıldırmağa davam etsin. Amma birinci imam isə geri çəkilir və o onun yerində durur. Yəni bunu etmək icazəlidir. Bunu etmək icazəlidir. Sadəcə yəni necə olmalıdır? Həmçinin kişi də elə bilər. Məsəl üçün evə gəldi, görür ki qadın namaz qılır, ona qoşulub və yaxud da ki onun qarşısına keçib namaz qılır. Yəni əgər insan çaşbaşa düşməyəsə namazda və yaxud da ki avam adamlar deyilsə arxada olanlar, bunu etmək olar. Bunu etmək olar ki, yəni hətta təşvişə düşməsinlər ki, namazdan çıxar və yaxud da birisi və yaxud da ki başqa bir şey olar. Yəni gəlir namaza durur və onun qabağında namaza başlayır və o da artıq ona qoşulur. Aydındır. Yəni ki, onun imamı olaraq namazını qılır. Yəni onun imamı olaraq namazı qılır və qadın da ki artıq ona tabe olur. Qadın da ki artıq ona tabe olur və imam da namazını ondan bir yerdə tamamlayır. Yəni bu cür bitirir namazı. Əgər birdən əksik varsa, məsəl üçün qadın gec başlayıb, kişi tez gəlibdirsə, onda imam durur, namazını tamamlayır, qadın isə salamı verir.